Son dəqiqə. Seymur Talıbov atasının istifası zamanı ağladı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi bəyənib, abunə olun ki, daha çox məlumatlardan xəbərdar olasınız. Naxçıvan Ali Məclisinin bugünkü növbədənkənar sesiyasında Vasif Talıbovun istifası səsə qoyularkən, oğlu Seymur Talıbov ağlayıb. Axar Azas Politika infoya istinadən xəbər verir ki, Naxçıvan televiziyasının sesiyadan hazırladığı qısa reportajda Ali Məclisin üzvü Seymur Talıbovun gözyaşlı olduğu açıq görünür. Atasının istifa qərarına o da səs verir tərəddüdlə və gözyaşlı sol əlini yarıya dək qaldırır və tez də indirir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.